Azərbaycan Respublikasının Gənclər Fondunun dəstəyi ilə Azərbaycan Slavyan Gənclər Assosiasiyası İctimai Birliyi təqdim edir. Azərbaycanı bütövləşdirən şəhid leytenant Kənan Abdullayev. Allah bu dünyaya göz açan hər bəndəsinə bir ömür payı nəsib edir. Ona lütf olunan bu ömür payını da hərə bir cür yaşayıb bu dünyadan köç edir. Tanrı hədiyyəsi və Tanrı əmanəti olan bu ömür yolçuluğu kim üçünsə qısa, kim üçünsə də uzun olur. Kimisi həyatını doya-doya yaşayır, kimisi də nakam arzuların qanadında sevincinə doymadığı bu həyatdan Tanrı məqamına əbədi yol alır. Onlar ömrü qısa olsa da məqamı ucalardan uca olan, könlünü vətən sevdası ilə mühürlüyüb, şəhadətlə müjdələnən şəhidlərdir. Qəhrəmanlığı əbədiyyətə sığışmayan, qanları ilə tarix yazan o şəhid oğulların adı isə elə tarixə də qızıl hərflərlə yazılır. Tarix yazan igid oğullardan biri də şəhid qəhrəman Kənan Abdullayevdir. Kənan Abdullayev 1990-cı il dekabrın 3-də Mingəçevir şəhərində dünyaya göz açıb. Mingəçevir şəhər 16 nömrəli orta məktəbi bitirən Kənan 2011-2015-ci illərdə Mingəçevir Dövlət Universitetində ali təhsil alıb. 2015-2017-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında leytenant rütbəsi ilə xidmət edib. 2020-ci il sentyabrın 30-da yenidən hərbi xidmətə çağırılıb. 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Tərtər rayonunun Suqovuşan qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. 29 yaşlı Kənan Abdullayev oktyabrın 16-sında Suqovuşan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Qəhrəman zabitimiz oktyabrın 17-sində Mingəçevir şəhər şəhidlər xiyabanında dəfn edilib. Azərbaycan ordusunun baş leytenantı Kənan Abdullayev Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda gedən döyüş əməliyyatlarında vəzifə borcunu şərəflə yerinə yetirdiyinə görə Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda igidliyə görə Suqovuşanın azad olunmasına görə medalları 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Elinə obana layiq əsl vətən sevdalısı kimi böyüdün. Hələ uşaq ikən həm yaşıdlarından qeyri-adi iti zəkan, mərdliyin, səmimiyyətinlə fərqləndin. Vətən torpaq aşığı olmağın, qorxmazlığın, cəsarətinlə tay tuşlarına örnək oldun. Səni tanıyan hər kəs varlığınla qürur duyurdu, öyünürdü. Bu da səbəbsiz deyildi. Çünki dostluqda möhkəm idin. Valideyn-övlad münasibətlərində hədsiz dərəcədə mehriban, sayğılı olmağınla özündən söz etdirməyi bacarırdın. Bir sözlə, sevilən, seçilən, hörmət bəslənən bir oğul idin. Buna görə də təkcə ailənin, məktəb və tələbə yoldaşlarının, dostlarının, qohum-qonşunun deyil, bütün Azərbaycanın fəxri fəxarəti olmağı haqq etdin. Baş leytenant Kənanın, qürurlu bir oğlanın anasıyam deyib, şəhid balasıyla öyünür Azadə ana. Göz yaşlarını qəlbinə axıdıb, başını dik tutmağa, qəhərini boğmağa, özünü toparlamağa çalışır. Amma sözlə, təsəlli ilə özünü ovutmaq o qədər də asan deyil şəhid anası üçün. Balasının uşaqlıq illərini yada salanda gözündə heç vaxt sönməyəcək bir işıq parıldayır. Deyir, tərbiyəli nümunəvi, əliaçıq uşaq idi balam. Mərd, qoçaq, qürurlu olması ilə hər yerdə seçilirdi. Bu xüsusiyyətlərinə görə müəllimləri başına and içirdi. Universitetə daxil olması xəbərini eşidəndə isə nəinki bütün ailə, Kənanı tanıyan hər kəs sevincindən yerə-göyə sığmırdı. Həmin gün nənəsinin istəyi ilə bütün dost tanışı, qohum-əqrabanı başlarına yığıb evdə şadyanalıq da eləmişdilər. Oğlum məndən çox vətənin oğlu idi deyib, oğlunun qəhrəmanlığından, vətənə olan sonsuz sevgisindən, yurd aşıqı olmasından,
qorxmazlığından danışır Azadə ana. Deyir, ən ağır döyüşlərə yollananda belə balası onu arxayın eləyirdi ki, narahat olmasın. Amma ana ürəyini sakitləşdirmək o qədər də asan deyildi. Övladı döyüşdə olan bütün analar kimi Azadə ana da nigaranlıq içində üzülürdü. O ürək yalnız balasına sağ-salamat qovuşanda aram ola bilərdi. Şəhidlik xəbərini eşidəndə 2 gün əvvəl Azadə ana özünə yer tapa bilmirdi. Qulağı səsdə idi. Həssas ana ürəyi nigaran idi. Təşviş içərisində övladından xəbər gözləyirdi. Oğlunun yaralandığını eşidəndə isə işıqlı dünyası bir anın içində zülmətə boyanır. Onun üçün sanki həyat dayanır. Biçarə ana əl açıb Allaha yalvarır, balasının sağ-salamat olması üçün dualar edir. Hər an qorxunc xəbər eşidəcəyi vahiməsi ilə paramparça olur. Balam sağ-salamat gəlsin, qapımızdakı heyvanı kəsib yetim yesirə paylayacam deyib övladı üçün qurban deyir. Amma artıq gec idi. Kənan könlünü çoxdan şəhadətlə möhürləyib, bütün ruhu ilə şəhidlik zirvəsinə yüksəlmişdi. Oğlunun bayrağa bükülmüş tabutunu görəndə isə inanmıram Kənanıma erməni gülləsi dəysin, Kənan elə oğul deyil deyib ciyərparəsinin ölümünə inanmamışdı Azadə ana. Tabutu açdırıb baxandan sonra isə mələk kimi işıq saçan Kənanın şəhadətini qəbul eləməkdən başqa çarəsi qalmamışdı. Ben buradan İngilizcem devlet üniversitesinde okuyuptu. Orada da yani çok şükür əla okuyuptu. Bütün müəllimlər indiyə kimi də Kənan haqqında görən kimi danışırlar, deyirlər ki, Kənan kimi tələbəmiz az gəlibdi. Siz inanın ki, Kənan uşaqlıqdan həm mərd, həm qoçaq, həm idmançı, həm də çox qürurlu evladıydı. Elə bir körpəliyindən olunub həqiqətən seçilmişdi. Biz hiss eləmirdik, bilmirdik. Amma başa düşürdüm, bilməzdim də, yəni bu dərəcədə Kənan belə olsun. Yəni o ehtiyatlı olan həm də zabit idi. Əsgərlikdə Daşkəsindən, oradan da seçilib, ayrılıb seçilib uşaqlardan. Ona Bakıya, Sumqayıta da göndərildi. Orada yenə yetişdi, oxudu. Çox həvəsən gətirdi kağızını ki, ay mama, mənə zvaniya veriblər. Həmişə deyirdim Kənan, neymirsən evdə, baxmadan cavan uşaq. Deyirdim ama bizim orada həm qalırdı, həm işləyirdi. Deyirdim, narahat olma, mən əskərlər olar. Çox yaxşıdır yerim, işləyirəm. Neysə, o müharibə başladı, uşaqlar yavaş-yavaş gedirdilər. Uşaqlar birinci gələdəndir. O Polat Həcimovu eşitdi, dayanmadılar. Demirəm, içində vətən həsrəti var, vətən qüruru var. Uşaqlar dayanmaz. 2 qardaş, ikisi də yoldaşları ilə hamısı. Tüm günü çöldə qaldılar. İnanırsam çörək yeməyə də cəməli gəlmədilər. Gəldilər evə, dəyib bir də qayıtdılar. Abla hara gedirsiniz? Şəhidimiz var. Vətən oğlu eli var, o dayanmaz. Mən sonradan onu başa düşmüşəm. Bəlkə də hissi bilmirdim, başa düşmürdüm. Adicə bir kiloza dolanda baxanda deyirdim ki, necə güclü olanlar var həyatda. Necə belə, yəni necə dənə insanların öhdəsindən gəlir Aykanan, belə dururdu, baxırdı. Özü həm də demirəm, idmancıydı, güclüydü. Həm də çox zövqlü oğlan idi. O uşaqları gətirəndə yenə, ondan sonra bu uşaqları. Sonra bir dəfədən Əzəmi ona paralel oxumuşdu. Əzəmin də qaynana ilə bizə qonşudu. Mənə də deyil. Gördüm yaman qışqırıq səsi gəlir. Çıxdım çölə, qaça getdim onların məhləsinə. Gördüm ananın da bir dənə aman zaman qızı var. Əzəminin yoldaşıdır. Ağlayıb özlərini öldürürlər. Mən də bunları qoşudum, amma əskinliyi verirəm ki, ağlama, bəlkə yalandır. Ağlama, özünüzə gəlin. Bir daha yalancı çıxmasa yazan. Nəsə, qayıtdım, gəldim mənə, işləmə mənə. Ölümün başında dumanlar hərlər vermiş qara duman. Arasından bir müddət keçdi. Bir gün dedim ki, abla Kənanla hər gün danışırdım. Ancaq mənə deyir ki, mama narahat olmayı yaxşıyam, narahat olma. Elə 2 gün ondan xəbər çıxmadı. Zəng elədi bir qız. Gördüm deyir ki, xala, Kənandan bir xəbər yoxdur ki, danışmayıb ki evlə. Dedim, ay baba, valla məndən narahatam, yox, danışmayıb da. Partlayıram ha, 2 gündür xəbər yoxdur. Heç demə,
dostları, tanışları, ben geçirmede Kenan'ın bilmem çok yoldaşları, tanımışlarıydı. Tanıyanlar çok iyi. Onların xəbərləri belə də var idi. Ben de 3 gün qabaq anam rəhmətə getmişdi. Kenan'dan 3 gün qabaq. İndi abi özünüz bilirsiniz ki anadan atadan əziz nə olar həyatda. Yani bu məhəllədən elə bil ki Talkışqadan yanında olurlardı. Elə gedirdim ki qara yaylıqdan xoşum gəlmirdi. Yedim balam müharibədə deyib qara yaylığı bağlayaram deyərlər ki İraq olsun görən nə olub da azad qara yaylıq bağlayıbdı. Anamın da üstüne gittim dedim ayağına ben ağlayamıram sen biraz da narahatam ki Kenan'dan bir xəbəri yoktu. Mamam dilin komşusunda gelin var o da bize uzaktan doğumdu. Onun mahallədeydi. Dedi olsun Allah ayazadə narahat olma valla bir günlerim danışmışam. Sənin oğlunu görüftü ben oğlum. Dediler ki maşınla döndüler başka yere gittiler. Dedim ki ben narahatım. Zenginlərin uşaqla ben danışır dedik hala bugün görmüşəm narahat olma. Demirəm ürəklə anamı ağlayamadım. Anamın üçünü verdi pandemiya yanında pis vaxtıdır 2020-ci. Qayıtdım geldim bacımla yenə evə. Geldim səhəri açılıbdı indi yemək hazırlayacağım. Əlimdə yemək hazırlaya bilmirəm. Birim ayrı vaxtı 5 dəqiqədə hazırladım yemək əlimdə hazır olub. Gördüm məhəllədə gələn gedən var. Bizim məhəllədə kök məhəllədir. Yani gələn gedən olandı, yenə çocuk şübhələnmirik da. Qaynananın da bayisi gəldi, qardaşı gəlir, binada olurlar yaxındır. Onlar da hər gün gəlib gedəndir. Bu yolu da düzəldirlər. Dedilər ki, lapapka lazımdır yolu düzəltməyə. Qaynananın da qardaşı götürdü, dedi, oraları süpürək falan, dedim, siz niyə yeyirsiniz ki? Dedi ki, valla yol təmizləyək daha, nəsə bir cür olub. Gördüm yoldaşı geldi onun məhəlləyə, sonra bir iki adam geldi. Dedim ay körü bacıma, git gör onlarda ne haber var. Şöyle çık gör, qaynam bir tərəfə geç gör. Hiç onları da bildirmirlər, sadəcə gəliblər ki görək biz bilirik mi? Nəsə, onda gördüm ki, valla qapıda, çıktım qapıya, gördüm ne bir adam var. Dedim anneye bir yığılmışsın, ne oldu? Onda iş emsoğlu gelip beldeye bize demeyip hiç geçe demeyip hiç kime başı yaralı gelip beldeye bize de dediler ki Kenan yaralanıptı beldeyi kadip görür. Dedim yaralanıp da bize niye demişsin bize dedi. Da belde nerede ki bu da burada. Neler yok emsoğlu gelip narahat olma. Ben bak bir her bir yana teskinliği verir. Dedim oğlum ben de bunu burada ben de getirem maşın getirdim ben de geldim. Dedim narahat olma. Çıktım geldiğinde məhəllədə ağlayıp özümü öldürürüm ayağı. Kenan yaralarıydı ama hiç yolunu getir. Dua edeyim Allah. Bir tane de anamızı derim keserik falan yetim gezire paralayarak iyice Kenan'ların hiç olmasın. Yolum darvazı açıldı. Benimle de atılıp geldim məhəlləyə. Dağlayınımda. Şehit balamı getiripler bayrak üstü. Özümü çokmuşum yerimden firmak ki. Dedim ben inanmıram ki Kenan'a erməni gülləsi deyiləm. Kenan elə oğlan deyiləm. Dedim ay Allah Kenan'ı istediğim vardı. Mazen gelmişti. Kimdi gören o kız? Bir de gördüm başım yanım tatlı sarılmışım. Gördüm bir bilgim tarıtım böyle ne dedi hala bana. Onu bıçaklı ben ağlarım. Diyorum kim balanın sevgi süreğinde kaldım. Turgay oğlum sevgilin gelip, sevgilin gelip dur. Canım. Kenan çok güzel sıyırmış. Dedim ki, inanmıram orada yatan Kenan'a bak. Dediler açar bakarsın. Kaputun altını açtılar. Hamdolsun Allah'a. Diyesiz ki anadı da ana. Allah, Kenan elə bir dənə mələyi işıq saçırdı.
Teşekkür ederim sizlerin hamısına. Əziyyət çəkmisiniz, gəlmisiniz. Şəhidlərimizin məqamını həmişə uca tutursunuz. Allah hər birinizdən razı olsun. Şəhidlərimizin məkanı cənnət olsun. Onlar sahib seçilmiş balalardır. Heç vaxt unudulmaz. Gəlin unutturmayaq. Onların adını həmişə uca tutar. Allah bütün analarımıza, bu şəhid olan analara səbir versin. Ana qədər, bilirsinizmi, çox dözülməz yaradır. Qaysaq tutmayan yaradır. Hansı vaxtda evladın adı çəkindisə, həmin dəqiqədə hər yerdən qara qanlar axır. Bəlkə də qıraqdan analar qüruru görünə bilər. Balaların qürurudur. Biz analar o balaları elə qürurla böyütmüşük. Deməli biz qəhrəman analar, qəhrəman balalar böyütmüşük. Sadəcə bilməmişik ki, balalarımız elə qəhrəmandır. Onun saldıqları gəlir, birdən danışırlar, deyirlər ki, ana, Canan bizə qardaş deyirdi, əskər çağırmır, qardaşlarım deyirdi. İnanın ki, özü qabağa gedirdi, bizə deyirdi ki, siz arxamdan gəlin. Universitetin rəhbərliyinə təşəkkür edirəm. Bundan çünki müdiriyyət də dəyişir orada. İki də bir-birindən yaxşı insan adamlardır. Yəni, hər dəfə Canan oranın məzun olub deyəni, həmişə adımızı anırlar, Cananın adını uca tuturlar, müəllimlərlə tutmuş, tabir rəhbərliklərinə qədər. Suyun çevir, gənclər evindən gəlirlər. Özüm məktəbdə işləyirəm, turizm kollecində işləyirəm, oranın da rəhbərliyinə minnətdaram. Yəni bir şəhid anası kimi həmişə kollektivimiz böyük hörmətlə anılır. Sonradan qəhrəman olmamışdı. O elə anadan qəhrəman kimi doğulmuşdu deyib, cəsur övladının igidliyindən ağız dolusu danışır mübariz kişi. Ciyərparəsinin hələ körpə vaxtlarından cəsur, qorxmaz övlad kimi böyüdüyünü kino lenti kimi gözləri önündə canlandırır. Xatirələri ipə sapa düzdükcə Azadə ana kimi mübariz atanın da gözləri sevgidən və fəxarətdən parıldayır. Dünyanın ən gözəl sözləri ilə balasının boynu oxşuyub əzizləyir. Amma bütün şəhid ataları kimi övlad itkisinin ağrısına tab gətirmək də onun üçün çox ağır imtahandır. Kənanın yoxluğu ilə alışıb yanan şəhid atası, bala həsrətinin yanğısını hər zaman diri olan və heç vaxt istisi azalmayan keçmiş xatirələri ilə ovutmağa çalışır. Fotolarına, ondan yadigar qalan əşyalarına, vaxtı ilə geyindiyi paltarlara baxıb, təşnə ürəyinə az da olsa su səpməyə çalışır. Beləcə yaşamağa, oğlunun xatirəsini yaşatmağa davam edir mübariz kişi. Deyir, Kənan körpəlikdən ağrı acıya dözümlü olub. Uşaq ikən yıxılanda, bir yeri əziləndə heç vaxt ağrını ata-anasına hiss etdirməzdi. Dişini dodağına sıxıb mətin dayanar, ağrısını içində çəkərdi. Elə böyüyüb igid olanda da, vətənin torpağın keşiyində də əsl qəhrəman kimi mərd-mərdanə dayanmağı bacardı. Müharibə başlayanda bir yerdə qərar tuta bilməyən Kənanın ən böyük arzusu şəhadət şərbətini içib Allahın ən uca məqamı olan şəhidlik zirvəsindən yüksəlmək idi. Elə bu amalla da atasının, anasının və bir elin, bir obanın üzünü ağ elədi. Çox qürur uşağı idi. Dözüm uşağı idi. Bir yeri ağrıyanda o qısın ağlayırdı, amma demirdi. Qoy bir söz deyim sizə, bir vaxtı bizim çət yerdir, mal saxlayırıq. Göndərdim ki, get malı oldu ki. Bu da təzə doğmuşdu malımı. Bu da camış heyvanı görər, uşaq üstünə gələr, bu da banmışdı qabordan, istiyət olmuşdu. Qolu qırılmışdı. O üstümə gələndə, mənim əlində istəyirdim. Görüm rəngi atbaq, dedim, o bir atı dərsən qolum qırılır. Mən elə şey baxam bilmirəm. Dedim da onu gör nə ağaç, ondan gör nə seyir o. Ona karlıq balinsə yərdik. O azada aparmış mən ürəyim yaxdığına. Dedim o səsi çıxmadı. Həkim nə qədər söylədi deyir qoyun. Onun səsi çıxmadı. Ama başqa adam olsaydı. Bir də ki, müharibədə olanda o turnufdan pis çıxırdı. Topuğundan
uşaqlar hələ də danışırlar ona, onların həkimləri var. Deyir, ayağı göngür görərdi, da bu ayağına heç nə girmədi, tapış böyüdü. Falanlar var ki, deyir, istəyir, məsələ çıxsın, girsin arada da, buna deyirlər ki, gəl sən aparaq, Fransızda yevlağa, o ayaqla canavara girsən. Dedim, mən bu qədər sallatlarını uğra, mən neyim, kimə tapşırım dedim. Yox, o ki, can ayağım bu gündə, deyir, getmədi. Deyir, onunla boyuna boyduk ki, deyir, boya girim çıxım deyir. O da boydan çıxmadı. Mağar o başlarına boyuda dayanmadılar. Onun bir yol başladı, o şeydə deyir, mən də kulağım sağdı. Dedi, bu elə feedback verilirdi ki, şəhid gələndə. Adam da istəyirdi şəhid ola. Elə danışırdı. Şəhidlər belə, şəhidlər belə. Bu axı leytenant idi. İşləbəd işləyirdi. Və bu 16 apreldə oldu da döyüşlər. Pulu daşımalı. Onda gəldi, gördüm bir kərt. Dedim, nə olub ya bu? Dedim, niyə beşəbsən? Dedi ki, mənim ortaq yoldaşlarım sizdə həlak olur. Mən gedirəm. Könüllü yazılmışdı. Amma könül kimi aparmadılar ama. Sonra bütçümü də zapasla bütçüm apardılar. Şəhidlər Allah rəhmət eləsin. Şəhidlərimiz öldü, getdi. Ancaq bizim qaidilərimiz var, elə qaidilərimiz dirikən ölüdülər. Mingəçevir şəhər şəhidlər xiyabanında uyuyursan. Torpaq uğrunda canından keçənlər Allah qatında diridir. Bunu sən özün də bilirsən, şəhidim. Sən də hər gün dodağında təbəssüm, çöhrəndə sevinç, şad xürrəm bütün ruhunla şəhadət məqamından boylanırsan. Tapındığın o mübarək ucalıqdan bu elin, bu obanın bəxtəvər övladı kimi qələbənin dadını çıxarırsan. Ziyarətinə gələnlərə baxın, necə bəxtiyaram, çünki zəfər çalmış bir elin qəhrəman övladıyam, deyib öyünürsən. Biz də bəxtiyarıq, vətən oğlu. Bu bəxtiyarlığı bizə bəxş edən, yaşadan da sənin kimi qəhrəman şəhidlərimizdir. Biz də səninlə öyünürük. Bu sevincə, bu qürura görə sənə və səninlə bərabər şəhadət zirvəsindən boylanan hər bir şəhidimizə borçluyum. Müzəffər Ali Baş Komandanımız İlham Əliyev doğma yurt yerlərimizə dönən sakinlərlə görüşlərdə dediyi kimi, bugünə görə şəhidlərimizə borçluyuq. Bu həqiqətdir. Dövlətin nə qədər gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir, o sinəsini qabağa verir, ölümə gedir və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı bizim yaddaşımızdan heç vaxt silinməməlidir və silinməyəcək. Bugün onların ruhu şaddır ki, biz buradayıq, siz buradasınız. Və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. Onlar canlarını fəda edərək tarixi zəfər çalıblar. Gənc nəsil də daim bu ruhda tərbiyə alır. Dumanlı dağları başımda durdu, dumandan özüme bir xeymə qurdum. Dumanlı dağları başımda durdu, dumandan özüme bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü.